gelir bu ellere yolladı. Kurbanlara kurban verip Allah'a ısmarladı. Benlerle yetiştirip bu ellere yolladı. Kurbanlara kurban verip Allah'a ısmarladı. Korku kurban çağırış beni bilmez eyler benlere. Sizin sene halal olmaz sen olacaksın. Bir savaşta pay vermemem, leytinan.
Vatan savursun. Serdar Ömer, vatan savursun. Thank you.
gider kolum. Yok bana peşesi şaşırdım. Gözler doldu, toprağa peşesi saçılıyordu. Gel boyuna kurban, ay vatan oğlum. Gel boyuna kurban, ay vatan oğlum. Enişir. Thank you.
tükendirir. Öz kanıyla tükendi şereflerdi, doğru kanıdı. Bu günleri bizim bu azametli şekilde şahidi karşılamalıdır. Azametli şekilde dünyaya yaratılır, cildin tasarıdır. Bir dansı bizim için azametlerdir. Ha, kazançadın göstererek, Ermeni işgalcılarına, Ermeni dıgalarına, büyük günler bozmalar, Ermenilerin meyyus ve mağlub edilerek, bu günleri bütün Ermeni davasının içerisinde yüreğlerine korku düşür. Ama şehit valideyni demelidir ki, benim evladım vatan yolunda kalın heda eledi. Bu günleri bizim Azerbaycan'ın mükemmel bayrakların başımızın üzerinde dalgalanmaları görürsünüz, hiç değilsin. Başımız olsun ki, siz böyle övlad büyütmüşsünüz ve bugün vatanın hizmetinde merdi merdana başınızı dik tutmuşsunuz. Ben şimdi sözü vermek istedim. Bizim ben hiç ne demek istemiyorum. Bir de şerime deyirim. Ben düşman karşısında baş açmıyorum. Ben torpağım karşısında başımı dik tuturam. Ve deyirim vatan sağ olsun. Allah'ın sayesinde qələbə bizimlədir inşallah. Allah şəhidlərimizin ruhunu rəhmət eləsin, ruhların şad eləsin, təqsirlərin bağışlasın. İnşallah bunlar təqsirsiz, yolsuz da. Allah'a and verəyəm o bu şəhidlərin ruhuna. Başımız sağ olsun. Başımız sağ olsun. Xalq olun yolunda şəhid oldu. Allah rəhmət eləsin. Vətən yolunda şəhid oldu. Allah rəhmət eləsin. O ölənlər də vətən yolunda. Allah onları da rəhmət eləsin. Allah da o gün eləsin ki, Qarabağa yalan gedib orada döyüşür. Mən də hazıram döyüşə. Bu coca çalmıyor. Allah rəhmət eləsin. Allah səbir versin. Allah sağ olsun. Vətən sağ olsun. Vətən sağ olsun. Rəhmət eləsin bizim balamızı.
Başımız sağ olsun, bütün ölkəmiz sağ olsun, prezidentimiz sağ olsun. Qarabağı Allah qoysa İmam Hüseyin xatirinə alacaq, ermənilərə dağ çəkəcək. İnşallah. İnşallah. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Vətən sağ olsun, başımız sağ olsun. Yattım da lan. Buna çalardım, ayşe. Buna çalardım. Buna Onu yolda koyacaksın. Son bayramında çıkmasına böyle kalktım. Biraz yerleşin. Biraz alalım. Biraz yerleşin. Tamam. Koydu zahmet olması var. Verin bana ver. Sen de. Thank you.
Cumhuriyetin mübarek efendim falan. Namusumla. Bu dəqiqə hal-hazırda bizim Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev əmri gözləyirəm. Əmr versə mən öz axırıncı damla qanıma qədər mən torpağımda döyüşməyə mən hazıram. Eşq olsun Azərbaycana, eşq olsun. Yaşasın Azərbaycan. Şəhidlərimiz ölməyib. Deyin ki ölməyib. Ölməyib, yaşayırlar. Amma ruhlarına rəhmət olsun. Allah rəhmət eləsin şəhidlərimizi. Allah rəhmət eləsin. Şəhidlərimizin ruhları üçün salavat edirəm. Allah hamımıza razı olsun. Amin. Allah hamımıza uzun ömür inayət eləsin. Amin. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin. Bu günləri mən bütün həm rayon rəhbərləri adından, həm şəhidin valideyni adından sizin hamımıza minnətdarlıq və təşəkkür edirəm. Amin. Bu şəhidin məqamının bir nümunəsidir. Allah mütəal şəhidə nə qədər izzət, əzəmət veribsə, biz bu günləri onun aşkar bir ələni surətdə onu biz nümayiş edirik, biz onu müşahidə edirik. Şəhidin izzəti nə qədərdir? Allah bu şəhidə nə qədər əzəmət verib? Öz qanı ilə, canı ilə, qanını ki vətənin torpağında suladı vətənin torpağın qanı ilə, Allah ona bu izzət, əzəməti verdi. Allah hamımızdan razı olsun. Allah gələn günlərimizi xeyir eləsin. O gün olsun inşallah biz Qarabağ torpağımızı azad eləyək, bu müqəddəs bayraqlarımızı, dalğalanan bayraqlarımızı işğal olunmuş torpaqlarımızda inşallah dalğalandıraq. Allah bir daha bu fürsəti bizlərə nəsib eləsin. Bizim əsgərlərimiz sizin hamımızın, sizin millətimizin başını uca elədi. Bizim bu günləri, bu dəfn mərasimində bizim analarımız, xanımlarımız iştirak edirlər. Nə qədər biz fəxr, iftixar hissi ilə bu sözləri deyirik. Ki bizim bu şəhidlərimiz bizim başımızı uca elədi, alnımızda olan o xəcalət tərin sildi, öz qanları ilə sildilər. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin. Elanımız bu cürdür, bizim məclisimiz, bir şəhid məclisi 3 gün olacaq, 3-7 bir gündə olacaq. Amma yenə də kim gəlsə, bu artıq bu ev bir ziyarətgaha çevrildi, hamı gəlib istədiyi zaman, istədiyi vaxt İmran qardaşın evində ziyarət eləyə bilər, özündə ziyarət eləyə bilər. Çünki İmranın tərbiyə elədiyi bu övladlar, İmranın özündə vətən sevgisi, vətən qururu, vətən eşqi var ki, onun övladı da vətən yolunda özün qurban verdi. Bu günləri artıq o İmranın övladıdır, bizim hamımızın balamızdır, hamımızın övladımızdır, vətənin övladıdır. Dünənə qədər İmranın övladı idisə, bu günləri Azərbaycan xalqının övladıdır. Biz bütün şəhidlərimizlə fəxr edirik, iftixar edirik. Təkrar olaraq hamımıza təşəkkür olunur. Rayon rəhbərliyi adından və xalqımızın da adından rayon rəhbərliyinə, deputatlarımıza, bizim əziz müəllimə təşəkkür edirik. Bizi ilə sin-sinə şəhidimizin bu dəfn mərasimində yüksək səviyyədə iştirak elədilər. Hamımız sağ olun. Allah başınızı üzə eləsin, vətən sağ olsun. Vətən sağ olsun.